Xankəndini qorumaq üçün artıq heç kim yox idi. Biz bu sənədi imzaladıq, çünki bir neçə min hərbçi mühasirəyə düşə bilərdi. Xankəndini qorumaq üçün artıq heç kim yox idi. Bu sözləri Qarabağdan qovulmuş separatçı rejimin başçısı Araek Arutunyan Facebook hesabında canlı yayım zamanı deyib. Stat: Bugün satqınları tapmağa çalışan siyasətçilər qoy öz övladlarının, qohumlarının döyüşlərdə iştirakı ilə bağlı məlumatları açıqlasınlar. Selfie çəkərək hər kəsi aldatdılar, güya cəbhədə olduqlarını göstərdilər. Ancaq əslində orada deyildilər, deyə Araek Arutunyan bildirib. O, qeyd edib ki, oktyabrın 3-də çağırış edib, yalvarıb ki, cəbhəyə yollanmaq lazımdır. Canlı qüvvə çatmır, lakin tək qalıb. Hadrutdan 1500 erməni hərbçisi bir neçə kəşfiyyat diversiya qrupunun qarşısından qaçırdı. Geri dönməyə və döyüşməyə razı salmağa çalışdım. Satqınlar Qarabağdan qaçan, cəbhəyə getməmək üçün Yerevanda gizlənən həmin kişilərdir, deyə Arutunyan bildirib. O, həmçinin keçmiş, o cümlədən Şuşadakı müraciətlərindən hissələr təqdim edib və qeyd edib ki, bunlar satqınları və torpaqları satanları axtarmamaq üçün edilib. İlk epizod azərbaycanlıların talışı aldığı və su qovuşana qədər gəlib çıxdığı zaman oktyabrın 3-də çəkilib. Onun sözlərinə görə, həmin vaxt hərbçilərin bir hissəsi təşviş içində geri çəkilib və arxa cəbhəni təmin etmək üçün resurslar çatışmayıb. Bəzi qeyri-nizami birləşmələr ön xətt mövqeylərini tutmaqdan imtina ediblər. Mən dedim ki, öndə gedəcəyəm, onlarsa imtina etdilər, deyə Arutunyan qeyd edib.